Salam aleykum əziz qardaşlar və bacılar. Qısa olaraq düyünlər barədə danışmaq istəyirəm. Necə ki, bəzi insanlar deyir ki, sanki ağzıma kilit vurulub, danışa bilmirəm. Boğazıma düyünlər vurulubdur, danışa bilmirəm. Həqiqətən də baxırsan ki, bir insan fikrini gözəl şəkildə, açıq şəkildə çatdıra bilmir qarşı tərəfə. Kəkələməni nəzərdə tutmuram. Sadəcə normal insan olduğu halda zaman-zaman bu proses bərkidiyi üçün həqiqətən də baxırsan ki, danışmağa çox çətinlik çəkir. Bunun da səbəbi təbii ki, qəlbdən başlayır. Yəni ürəyə vurulmuş düyünlərdən başlayır ki, insan boş şeylərə meyl etdikcə təbii ki, şeytan qəlbə hakim olur. Yəni zikirsizlikdən, Allah yada salmamaqdan irəli gəlir. Bundan qurtulmağın yolu ən gözəl qayda ancaq və ancaq Fələq surəsidir. Fələq surəsini səhər və axşam, səhərlər günəş çıxmadan və axşam da günəş batmadan çoxlu şəkildə, davamlı şəkildə təkrar zikr etmək lazımdır, oxumaq lazımdır. Ta ki, o insanın qəlbinə o rahatlıq gələnə qədər. İnşallah ki, bunu edin. O qəlbinizə rahatlıq gəlməyini Allahın izniyle hiss eləyəcəksiniz. Özünüz də görəcəksiniz ki, yəni ürəyinin ətrafı sanki düyünlü iplərlə bağlıdır. O iplər çözülür. Siz oxuduqca çözülür. Və rahat fikirlərinizi də çatdıra biləcəksiniz. Rahat danışa da biləcəksiniz Allahın izniyle. Allah subhanahu wa ta'ala bu kimi düyünlərdən əziyyət çəkən bütün müsəlman bacı qardaşlarımıza yardım etsin. Əmin. Son olaraq Allah subhanahu wa ta'ala'nın bu ayəsini unutmayaq. Qəlblər ancaq Allahı zikr etməklə rahatlıq tapar.